Xoş gördüm hər birinizi. Mənim millətim, xalqım, hər birinizə bax belə gözəl evlərdə yaşamaq qismət olsun inşallah. Mərdəkandayıq. Yola yaxın, yoldan 50 metrlik məsafədə yerləşən, məktəbə yaxın daimi yaşaya biləcəyiniz 5 sotun içində sizlərə 200 kvadratlıq start qiyməti 475 min manat olan evi təqdim eləyirəm. Ailəvizlə rahatlıqla əyləşə biləcəyiniz, özünün kiçik bir mətbəxi olan və yanında sanitar qovşağı olan besetkası isti döşəməlidir. Qış aylarında da otura bilərsiniz. Bir sotdan artıq olan meşəliyi. Maşallah, maşallah. 7 metr yarım uzunluğunda, 4 metr enində olan hovuzu, yanında duşu, burada 7 tonluq su anbarı, hovuzun filtr sistemi və qarşısında mənim ən sevdiyim barbeküsü, manqalı və terası. Bu evə girəndə ilk sözüm bilsiz nə oldu? Bu nə boyda xoldu qardaş, maşallah. Mətbəxi də göstərək. Mətbəxdən terasa çıxışı, zalı, rəng tonları. Əla, əla, bəh, bəh, bəyəndim. Gəl sənə mama papa otağını göstərim. Özünün qardırobu və yanında sanitar qovşağı. Əla. Siz də bəyəndinizsə, like düyməsinə toxunun orada. Həqiqətən də qəşəngdir. Ümumi sanitar qovşağı. Ev maşallah istidir. İkinci yataq otağı. Qardırobu, yataq otağı və özünün sanitar qovşağı. Allah xeyir versin. Qiymətini dedim, qaldı bir dənə sizin buranı gəlib almağınız. Allah ruzunuzu bol eləsin, canınızı sağ eləsin. Bacaraq bu videomuzu keşfətə salaq. Sizin bir dənə orada like qoymayıb keçməməyiniz bizim əziyyətimizi elə bilin ki, yerə vurur. Allah əziyyətimizi yerə vurmasın. Sağ olun, özünüzdən müğayət olun.